Birincisi siyasətin konspiroloji olmasını filmdə göstərən adam, yəqin ki, ən yaxşısı Alan Pakuladır. Paranoya trilogiyası çəkib 71, 74, 76 20-ci əsrdə. Bu adamın filmlərində görsənir ki, cəmiyyətə qarşı hansısa böyük qüvvələr, bu qüvvələr hansısa bir fantastik bir şey deyil, həmin cəmiyyəti idarə edənlərdir. Onlar tərəfindən onlara qarşı bir qəsd var. Bu dezinformasiya ilə bağlı ola bilər, informasiya çatışmamazlığı ilə bağlı ola bilər, media üzərindən ola bilər sənin dediyin kimi. Hansısa korporativ güclər var ki, onların insanların əleyhinədir və insanların ondan xəbəri yoxdur və bəzi qəhrəmanlar təbii ki, filmdə onu açmağa çalışır. Və filmin adının paranoya olmağı da maraqlıdır ki, heç kəs onların bəlkə də getdiyi yolun o qədər də uğurlu olacağını düşünmür, amma onlar gedib axıra qədər çatırlar və bəziləri hətta canları bahasına onu edir. Bəziləri isə sadəcə vəziyyətlə barışmalı olur, çox belə nihilist ab-havada bitir film. Yəni o aşağılar, o korporasiyaların ki, sövdəsini açmağa çalışırlar. Sövdəsini açmağa çalışırlar, bəli.